Bahar Bülbül Musiqi Bayramı Festivali. Her birimizde hoş ovqat yarattı, ama onu ərsə getiren insanlar var ki, biz onlara dərin təşəkkürümüzü bildirdiğimiz halda her programımızda onları dəvət edirik ve hazırda onlardan ikisi bizim studiyamızdadır. Aslında çok təvəzzökar ve iller boyu Azerbaycan sənətini, mədəniyyətini bütün dünyada tanıdan bizim sənətkarlarımızdır. En maraqlısı budur ki, ailəlicə onlar bu sənətə maraq göstərirlər ve bugün de biz ifaları eşitdikdə daha da xoş notlara köklənəcəyik. Büyük məmnuniyyətlə biz onları təqdim edirik. Aslında yaxşı tanıyırsınız ve uzun illərdir peşəkar sənədə fəaliyyət göstərilir. Nə xoş ki, onlar bugünün özündə də Azərbaycan mədəniyyətini, incəsənətini, bax bu cür sevdiyi halda bu enerjini Azərbaycan sevərlərə ötürməyi bacarırlar. Bəli. Qonaqlarımız əməkdar artist Mirnazim Əsədullayev və əməkdar artist Toğrul Əsədullayevdir. Sabahınız xeyir olsun. Bilirik ki, artıq dillər əzbərinə çevrilən Xarı Bülbül Musiqi Festivalında siz de çıxış etmişsiniz. Bu barədə biraz sonra sizinlə söhbət edəcəyik. Təəssüratlarınızı tamaşaçılarla bölüşəcəksiniz. Amma siz bugün studiyamızdasınızsa, təbii ki, gözəl bir ifa işitmək istəyirik sizdən. Bir başlanğıc üçün yani. Alqışlayırıq ve dərin təşəkkürümüzü bildirik. İnsan valih olur. Bak, bu cür ifaları eşitdikdə, onları təqdim etdikdə, her şey aileden gelir, Mirnazim Əlim. Bütün mədəniyyət aileden başlayır. Bak, illərdir sizinle tanışıq ve bilirik ki, ailəlicə bu sənətə büyük marağınız var. Dilarə xanım yoldaşınız, benim yaşım qədər musiqi müəlliməsidir. Yani neye göre getirim? Toğrul da bak, bu ənənələrin daşıyıcısıdır. Biz belki de bu ifaları eşidirik, o çıxışları görürük. Ama dərinliyə varanda ne derecede Azərbaycan musiqisini ailəlicə sevirsiniz? Bak, bunu mən məxsus olarak qeyd etmək istərdim. Axı, necə sevməyəsən, necə istəməyəsən. Ata oğul bu ifanı edəndə istər unison, onlar necə sinxron idi və yaxud da solo olaraq necə diqqətlə bir-birinə ötürürdü. Bax, budur münasibət. Çox sağ olun. Biz təşəkkür edirik. Dəvət bizə görə. Xoş gəlmiş. Hamızı, Səbinə xan, neçə də efirdə sizinlə olmuşuq. Eminlə mən bəlkə 40 ilə yaxındır. Elədim, razı. Tanışıq, onda Emin uşaqdır, musiqi məktəbinə gəlirdi. Allah Rəna xam oldu. Bəli, anamla birlikdə. Bəli, salam deyəsən. Təşəkkür edirəm. Çox sağ olun. Çünki əziyyət çəkməsən, heç nə əldə eləmək olmaz. Düzdür. Əziyyət çəkmişik, bax, bəhrəsini də görürük. İndi Allah sizə də can sağlıq versin. Mənim heç ağlıma gəlməzdi ki, biz neçə ildən sonra bir yerdə bir Şuşaya gedək. Bilirsiniz, biz Şuşaya dəvət almışdıq, Heydər Əliyev Fondu tərəfindən getdik, möcüzə. Mən ona möcüzə deyərdim. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Çünki bunun bir nəfər eləyə bilərdi, o da elədi, cənab prezidentimiz. Bildiniz, bu yalandan tərif dövdü. Realıqdır, bəli. Gedib görmək lazımdır ki, onu nə cəsarətlə bizim əskərlərimiz aldı, şəhidlərimiz şəhid oldu. Biz buna cəsarət lazımdır. O cəsarəti də tapdılar. Ölkə rəhbəri tapdı. Getdi qabağa. Şuşanı bir möcüzə kimi aldı. İnşallah Allah qoysa siz də gedib görər sonra ki, İnşallah. Nə çətinliklərlə bizim əskərlərimiz oranı alıb, o torpağı vermək asandır. Qaytarmaq həddən artıq çətindir. 44 günə də qaytardıq. Valla necə deyim sizə, o mənzərəni siz görəydiniz cıdır düzündə. Mən arzu edəmişdim ki,
Şuşa alınsın, birinci Fərhad Bədərvəliyə zəng edin. Ayın 8-i ki Şuşa alındı, mən Fərhad müəllimə zəng elədim, düşə bilmədim. Sonra efirdə gördüm ki, bu canlı efirdədir, hər hara gedir. Səhəri imkan tapdım, zəng elədim. Dedim, Fərhad müəllim, o gün olsun ki, biz Şuşada bir yerdə görüşək, Allah qoysa. Ay, nə gözəl. Allah Taala o arzunu bizə yetirdi. Seyidin rəyinə keçin. Adamın ağlına gələ bilməz. Hələ orada da Fərhad müəllimlə görüşdük. Şəkil də çəkdirmişik. Bəli, biraz öncə elə bizim rejissorlarımız efirdə həmin o şəkilləri yayımlayırdı. Siz mən görmürəm, ona görə mən sizə baxıram. Çox sağ ol. Fərhad müəllim o qədər yorğundu ki, siz təsəvvür edin, 2 gün, 3 gün, bəlkə də biraz tez getmişdi. Biz yenə şəkil çəkdirəndə gördüm, ayaq üstə də bu adam diyana bilmir. Bəli, elə hal-hazırda o şəkli görürük. Narahat olmayın, ağırlığı salgınən bizim üstündə, biz diyanın bu dəqiqədə bilmirəm kim oxadı uşaqlardan. Fərhad müəllimin o yorğunluğu yaddan çıxdı, bir dənə oynayırdı orada. Gəl, sevincidir bu dalar. Elədir, elədir. İndi Toğrul da danışdı, mənim ürəyim doludur. Mən o Vasif Adıgizalovun ki, o Qarabağ oratoriyası var deyə, o əzəmətdir. Hamısı gözəldir, amma o oratoriya alimlə Fərqanə xanım oxuyanda elə bilginlə ki, dünyanı vermişdilər bizim Azərbaycana. Hələ veriblər də. Veriblər yox, hələ almış o bunu, güzünə almış o beni. Qan bahasını almış o. Allah hamısına can sağlığı versin. Xatirələrimiz çoxdur. Biri də fürsətdən istifadə edir. Biz yenə universitetdən xalq artistimiz Zamiq Aliyev də gelmişdik. Bu günlərdə onun doğum günüdür. İstifadə edib, onu da təbrik edərik. Biz də təbrik edirik. O da iki gün orada əziyyət çəkmişdik. Yeri gəlmişkən, Mirnaz müəllim, biraz öncə qeyd etdiniz, Fərhad müəllimlə bağlı olan o görüntülər hazırdır. İstəyirsiniz, nümayiş etdirək, bərabər izləyək. Dəqiqəti görüntüləri əbədiləşdirib. Yaxşı ki, peşəkar elə vaxtında öz kamerasını bəli işə salıb və bu gözəl görüntüləri tarixə həqiq getirib. Mirnaz müəllim, sözünüzə qüvvət, bu tarixi bir bayram idi. Uzun illərdir biz bunu gözlərdik və nə yaxşı ki, bu sənətdə öz sözünü deyən sizin kimi peşəkarlarla yanaşı, gənc sənətçilər də sizinlə çiyin-çiyinə, bax, bu Şuşa dağlarının ətəyində bu konsert proqramında, festivalda çıxış etdilər. Elə onlardan biri də sizin övladınız, davamçınız Toğruldur ki, onun da təsiratlarını... Yox, mən bunu çox əziyyət çəkmişəm, evladım olduğuna görə. Mən 15 il dərs demişəm, mənə. Mən də təşəkkür. Əslində, o çox xoşbəxt insandır ki, sizin kimi ustadın ailəsində həm dünyaya gəlib və sizdən də dərs alıb. Valla, düzü deyim, mən uşaqlar başqa tələbələrimdən bəlkə bundan 10 qat artıq dərs keçirdim. Bu deyirdi, axı, mənə də gəyiz, dedim, sən öyrən gələ. Bizim ailədə də elə bir hal yaşanır yeri gəlmişkən, həyat yoldaşım oğluma dərs deyir, amma digər tələbələrlə daha çox məşğul və oğlum şikayətlidir. Ona görə bu hal mənə də tanışdı. Biz, mən də təşəkkür edirəm sizə, Mədəniyyət kanalına, hər zaman mədəniyyətimizin keşiyindədir. Bütün bizim mədəniyyət xadimlərinə hər zaman diqqət dəyər verir. Noyabrın 9-u mən bu efirdəydim və onda Möhlət müəllimdən idim, yeri gəlmişəm Möhlət müəllimdə, Ağsəlim müəllimdə, Vamiq müəllimdə bir səfərdə idik Şuşada və burada arzu elədim ki, qismət olsun ki, Allah qoysa Xarı Bülbül festivalına Şuşaya gedək və Allah taala bizə qismət elə onu. Necə, ürəkdən istəmişsiniz. Bəli, valla, inandırım sizi, biz siz, mən təşəkkür edirəm dövlətimizə, Mədəniyyət Nazirliyimizə, Heydər Əliyev Fonduna ki, bizi sayıb, bizi dəvət eləmişlər burada. Mənim orada ola bilər ki, məsələn, ifa eləmədim, ola bilər ki, ifa, amma orada olmağım mənə üçün böyük bir şərəf idi. Bizim o ifaçılara qulaq asmaq mənə üçün böyük bir şərəf idi. Ümumiyyətlə, bu Şuşanın alınması bir böyük bir fəthdir bizim Azərbaycanımız üçün. Və orada mən hər zaman deyirəm, efirdə baxılır, orada sənətkarların arxasında dekor kimi görsənir, hələ çox sələ bilir ki, tablodur. O tablodur, cızdır düzünün özüdür əslində. Bilirsiniz, o Şuşanı görmək hər adama qismət olmur.
bizə qismət oldu. O biz ki zəfər yolundan getdik. Möhtəşəm bir zəfər yolu idi sözünüzü. Yəni o meşənin içində doğrudan Allah sizə də qismət eləsin. İnşallah bir yerdə gedək ora. Davam edəcək. Hələ bütün Azərbaycanımız ora gedəcək. Amma bilirsiniz o zövqü almaq mən o özümü video çəkirdim. Orada bütün ifaçılara qulaq asırdım və hər ifa səslənəndə bir boylanırdım sağa sola Topxana meşəsinə. Deyirdim ay Allah biz bunu bu günü gördük. Allah Teala bizə bu günü qismət elədi və mən Cənab Ali Başkomandanımız başda olmaqla bizim əskərlərimizə təşəkkürümü bildirirəm. Allah doğrudan da şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin ki, onların səyi nəticəsində biz bu torpaqları almışıq. Bu mən görməmişdim. İlk dəfə idi gördüm. Düz ata cavanlıqda olmuşdu orada. Yəni biz o cıdır düz qalxanda Şuşaya, o sıldırım qayaları görəndə doğrudan da mən bir efirdə dedim ki, o biz o vaxt Terminatora baxırdı, Rocky baxırdıq, gördük ki, necə dırmaşırlar, yəni Rambo. Doğrudan da bizim əskərlərimiz o cür cəsarət göstəriblər. Artıq bizim qəhrəmanlarımız öz igidlərimiz. Bəli, inansız, mən arzum budur ki, təki o Hollywood rejissorları gəlsinlər, bir Şuşa haqqında hələ bir film çəksinlər, bizim sərkərdələrimiz haqqında film çəksinlər ki, necə cəsarət. Mənim indi 70 yaşım var da. İcazı verin, razılaşmayın. Ama razılaşmayın. Heç mən özüm də razılaşmıram. Ama mənə ki, zəng olundu ki... 44 il əvvəl sizi görmüşəm, tanımışam. Eynən. Zəng olundu ki, pəs gedəcək söz. Söz yaşlı, nəsilsiz deyə. Sözün üçün bir gün qabaq şərait yaradı, gedib orada istirahat deyə söz. Dedim, yox, mən qocalıb zələməmişəm. Mən bir günə gedib qaydacaq. Düz 24 saat, biz gedəndə 11-12 saat yol getdik Şuşaya. Qaydan başda 1-8 saat, cəmi orada 4 saat oldu. Yəni 4 saat konsertə baxdı, bir də oturdu, yəni qanundur. Heç yanı tərpənməm. İndi qanundur da bu. Təhlükəsizliyiniz üçün bu ayət önəmlidir. Ona görə toğul sonra mənə zəngildə ata, biz... Mənim telefonunu sən vermişdin fonda, dedim ki, mənim xəbərim yoxdur. Dedi, amma mənə də zəng eləyiblər. İndi bunu məndən çox tanıyırlar, tanısınlar da, çünki cavandır. Mədəniyyətimizi təbliğ edirsiniz, bəli. Bəli, bəli. Allah can sağlıq versin sizə. Kanalımıza da uğurlar arzu edir. Bu mədəniyyət kanalı. Mənim bura gəlib getdiyim 50 il bundan qabağa mən buralara gəlib. Doğmadır sizin üçün, Azərbaycan Televiziyası. Siz də bizim üçün əziz. Sələ çox görüşəcək. Bizim bugün bayram etməyə haqqımız var və nə xoş ki, bu reallığı biz birlikdə yaşayırıq, bu emosiyaları bölüşürük. Dedikcə, onlar daha da geniş vüsət alır, daha da çox alır. Elə isə mütləq şəkildə biz devam edəcək. İcazə verin, sizi birinci sıraya dəvət edək, münazimlər. Burada sizin üçün rahat olacaq. Bu da təsadüfi deyil. Doğrunun ifası olacaq. Buradan daha rahat izləyə biləcəksiniz. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün. Minnətdarıq. Minnətdarıq. Həmişə xoş günlərdə, qəşəng səhər çağlarında görüşək. Toğrul bir ifa xahiş edəcəyik səndən.
edirik, alqışlayırıq yaradıcılığınızı. Əmini də telefir vasitəsilə salamlayırıq. Nə yaxşı ki, bax, bu cür sənətkarlarımız var, bu cür musiqi incilərini ərsəyə gətiriblər. Bu cür qüdrətli musiqi ifaçıları, sənətə vurul olanlar var ki, onu təbliğ edirlər. Yorulmadan biz baxıq, danışardıq və dinləyərdik. Amma telefir vaxtımız buna imkan vermir. Çox sağ olun, əzizlərim. Əməkdar artistlər, Mirnazim və Toğrul Əsədullayev. Ata, oğul. Minnətdarıq. Yenidən xoş səhərlərdə görüşənədək. Çox sağ olun. Dələrə xamı salam deyirsiniz. Baş. Biz bu Ovqatla proqramımızı davam edirik.